Bu da Müydü kent sakini İskenderun Muhafet'in Esin sahasına giden aksdır. Orada 20 sot postan yeri şumlayıp işsizdi, xəstə adamdı, əkmək istəyirdi, su vermədilər. Ona görə də əkinin də əkə bilmir. Axıdılan suda onun əkin çaxır sahəsini batalqıya çevirib 10 ildir. Bundan ötürü biz oraları götürürük. Dəfələrlə rayon icra hakimiyyətinə, suvarma sistemləri idarəsinə, ekologiya nazirliyinə məlumatlar vermişik. Gəlib axtlaşdırıblar. Həmin axtlar da hal-hazırda məndə durur. Rayonca rəhbərliyi, icra nümayəndəsi İlham Cəfərov.